Müsahibim Nicat Əlibəyli sığorta agentidir. Yəni müştərilərlə sığorta şirkəti arasında vasitəçilik edərək pul qazanır. Nicat bu işə bir il əvvəl başlayıb. Özü də ilk müştərisini Facebook'da tapıb. Həm söhbətim indiyədək müştəri tapmaqda çətinlik çəkmədiyini deyir. İlk öncə təbii ki, hansı yerdə kəməkdaşlıq edirdim, başladım sırf o iş yoldaşlarımın avtomobilini sığortalamaqla bu işi davam etdirməyə və gedə-gedə bunu təkmilləşdirdim. Belə deyək də, daim oğlunun avtomobili, daim oğlunun dayısı oğlu və s. və yaxud belə-belə yayıldı. Ümumiyyətlə, mən hesab edirəm ki, sığorta şirkətində işləmək yəni lazımdır maddi baxımdan. Əvvəllər bu işə əlavə gəlir geri kimi baxan Nicat Əlibəyli hazırda sığorta agenti işini əsas iş yeri hesab edir. Əvvəl əlavə iş yeri kimi baxırdım. Lakin bu maddiyyəti gəlir görəndən sonra insan düşünür ki, gəlir hardan gəlirsə o insanın təbii ki, əsas iş yeri olmalıdır. Mən demək olar ki, son bir 6-7 ay ərzində bu işə sırf əsas iş yeri kimi baxıram. Aylıq gəlir, yəni mənim ay ərzində satışımdan asılıdır. Yəni mən bir agent olaraq sığorta şirkətində nə qədər satış gətirmişəm. 1000 manatdan aşağı deyil ümumi götürəndə aylıq gəlir. Yəni bu da təbii ki, pis bir məbləğ deyil. Yəni 1000 manatdan aşağı deyil, deməli bu yuxarıdır. Ümumiyyətlə, sığorta şirkətində əməkdaşlıq etmək lazımdır. Nicat deyir ki, indi sığortanın hər saniyəsi onun üçün puldur. Vaxta qənaət edərək ən asan pul qazanmağın yolunu sığorta agenti olmaqda görə müsahibim deyir ki, işimi elə qurmuşam ki, indi mən müştərini yox, müştəri mən axtarır. Hazırda artıq müştərilər bizi tapır. Niyə? Çünki bu bir ildən artıqdır ki, bu icbari sığorta var və biz 2012-ci ildə müştərilər axtardıq. Az öncə qeyd etdiyim kimi, təbii ki, öz yaxınları və s. və ilaxı belə. Amma bir il az bir vaxt deyil də, bir il ötüb, yəni gerildə qalıb. Artıq o ötən il elədiklərimiz müştərilər, hansı ki güvənirlər, etibar edirlər bizim sığorta şirkətinə və bizim nömrələrimiz onda var, artıq onlar biz axtarır. Nicat bu sahədə inkişaf edib biznesini genişləndirməyi, daha çox pul qazanmağı qarşısına məqsəd qoyub. Bunun üçün heç bir əngəl olmadığını deyən Nicat, işə ehtiyacı olan hər kəsə sığorta agenti kimi işləməyi məsləhət görür.